Son 3 ildə keçirilən əmək yarmarkalarında 3000-dən çox tələbə işlə təmin edilib. Söhbət ölkəmizdən gedir. Peşə təhsili üzrə Dövlət Agentliyinin direktoru vəzifəsini müvəqqəti icra edən Ceyhun Kərəmov media nümayəndələri ilə keçirilən görüşdə bu barədə məlumat verib, bildirib ki, peşə təhsilində tələbə və məzunların peşəkar inkişafı və məşğulluğunun dəstəklənməsi məqsədilə 7 karyera mərkəzi yaradılıb. Qarabağda 2026-cı ilə kimi 8 peşə təhsili müəssisəsi tikilib istifadəyə veriləcək. Bu açıqlamanı Peşə Təhsili üzrə Dövlət Agentliyinin direktor Mavini, direktor vəzifəsini icra edən Ceyhun Kərəmov media nümayəndələri ilə keçirilən görüşdə bildirib. Artıq Füzulidə peşə məktəbinin bünövrəsi qoyulub. Digər 7 məhsə ilə bağlı da biz müəyyən işləri həyata keçiririk. Qarabağ yaşıl enerji əsasında inkişafı qoyulan, istiqamətlənən bir region olacaq. Planımızda var ki, həm Qarabağda, həm digər qabaqcıl peşə təhsil müəssisələrində biz gələn ildən başlayaraq alternativ enerji, həm günəş, həm də külək enerjisi ilə işləyən texnologiyaların istismarı üzrə texniklər hazırlayaq. Bu il Cəlləbad və Lənkəranda da yeni peşə təhsili mərkəzləri açılacaq. Digər maraqlı məqam isə yüksək texniki peşə təhsili ilə bağlıdır. Bu üzrə oxuyan tələbələr daha sonra imtahansız əsasən dövlət sifarişi ilə ali təhsil müəssisələrində təhsil ala bilirlər. Direktor əvəzi peşə təhsili müəssisələrində çalışan pedaqoji heyətin sosial rifahının yaxşılaşdırılması üçün təkliflər paketinin hazırlandığını da bildirib. Bu ilk dəfə olaraq təqribən 60 nəfər Azərbaycan dili və ədəbiyyat fənlərini tədris edən müəllimlərimiz də ümumi təhsilin həyata keçirdiyi sertifikasiya cəlb olunacaqlar. Peşə təhsilində adam başına maliyyələşməyə keçid prosesinə artıq başlanğıc var. Bu ildən müəssisələrimiz adam başı maliyyələşməyə keçəcəklər. Adam başı maliyyələşmə imkan verəcək ki, bir çox müəssisələrimizdə öz büdcələrini müəyyənləşdirsinlər. Müəllimlərin eyni zamanda digər heyətin əmək haqlarına əlavələr, mükafatlar edilsin. Azərbaycanda ən çox müraciət edilən peşə təhsili ixtisaslarının adları da açıqlandı. Bura aşbazlıq və dərzilik ixtisası və informasiya texnologiyaları sahəsidir. Elektrik avadanlıqlarının istismarı, avtomobil diaqnostikası, aqroservis mütəxəssisi, bərbər, vizajist, manikür peşələri də ən çox müraciət olunan sahələr sırasındadır. Tikinti sahəsi ilə əlaqədar ixtisaslara qəbul isə azdır, amma bu sahədə mütəxəssislərə daha çox ehtiyac var. Həmçinin məlumat verildi ki, peşə təhsili ilə bağlı ilk proqram hazırlanıb və bu proqram çərçivəsində 10 azərbaycanlı tələbə Almaniyada kənd təsərrüfatı sahəsi ilə bağlı təcrübə keçir. Aytac Babayeva, Sənan Kərimli, ATV Xəbər.